Hamıya salamlar. Bu dəfəki səfərimiz Əlincə qalasındadır. Naxçıvandayam, Xanəgah kəndində, Əlincə qalasında. Sol tərəfdə Əlincə qalası. Çox əzəmətli, tarixi Əlincə qalası. Sağda isə İlan dağ, başqa adından Haça dağ. Nuh gəmisinin keçdiyi, toxunduğu və onun nəticəsində haçalanan dağ. Artıq yuxarı qalxdıqca qalan necə deyək, qüdrəti daha da böyüyür. Yəni o tarixdə baş verənləri daha da yaxından hiss edirsən, görürsən. Yəni bura niyə strateji məntiqə kimi seçiblər, burada niyə müdafiə olunublar, daha yaxşı dərk edirsən. Qalan, yəni dağın üzərində qurulub bu qala. Dağın özü xüsusi strateji mövqeyi olub, yəni yüksəklik və keçilməz yolları olubdur. Ona görə bu qalaya sığınıblar, burada müdafiə olunublar və 14 il ərzində Teymur o mühasirə, yəni o müdafiəni qıra bilməyib. Bura qalxmaq üçün təmir olunandan sonra 1000 aşağıda dediyinə görə 1300 metr, 1300 pillə şey var. 1300 pilləli bir yəni deyək də yol var. Ardıca bir 5-də 1-in qalxmışıq. Yavaş yavaş qalxırıq. İlan dağa da yaxındır bura, Haça dağ. Bir nöqtədə bir neçə tarixi yerə şahidlik eləyə bilərsiniz, yəni bura gəlməklə. Naxçıvan məncə mənim Azərbaycan turizminin, dünya turizminin kəşf olunmayan irsi siyahısına salınmalıdır. Həqiqətən də. Yəni bunu şişirtmədən deyirəm. Çox möhtəşəm görüntülər var, amma heç kim bilmir, xəbəri yoxdur, tanıdan yoxdur deyənə turistlər bura gəlmir. Yəni burada olan dağlar, bu landşaft heç də geri qalmır, o başqa Amerikada hətta o Machu Picchu-dur nədir. Təncə nəfəsəm, o pilləkənlər yoruq, tam olaraq fikrimi ifadə edə bilmirəm. Baxsana. Su hovuzları oradadır. İndi gedəcəm, oranı göstərəcəm. Gedib oranı görəcəyik. Şah taxtı deyilən bir yeri var o yuxarıda. Çox ucqarda salınıb ki, ora ən son yerdə, ən son təyinat nöqtəsidir ora yıxıldısa. Bütün o qala xəzinəsi də orada saxlanılırmış. Orada su hovuzları var. Orada da qalanın digər tərəfinə qala divarları var. O Xanəgah kəndi var. O tərəfində qalanın tərəfi. İlan dağı. Ora Məcəllidir. Ora Arazdır, dəqiq bilirəm. Ora Araz çayı. O da Bənənyar gölüdür. Bütün hər tərəf ayağımızın altında qalır burada. Thank you.
Baktık ki bunun yarası yoktu, her yeri kondu. Demenin boynunda da hala çetişkandı remenin boynu. Canavar haksan ağzını kanı tökülden üstüne. Saat sonra gitti ki diye gittim. Canavarın kanı da ha? Canavar buradan uzaldı bir yere öldürdü. Şimdi bunların boynunda öyle tişanlı kemer var. Onu bağlayıp bu açık kalır. Bunlar yok ki çetin adını azaltacağım. O şu Suriye gedenlerin hamısı boynunda öyle tişanlı kemer var. Ben 200 maaş verdim buna dedim. Buradan geliyor. Bu ne adı ne adı? Bozdor. Tante bana da su ver Murat biraz. Bu bitti mi? Ön ayağında da tekanları var. Baba baba bir yansı baba ayağım pişti. Bu biraz mülayim diye. Abi tane çıkılır. Kobik kobik. Bana demez bu orta yani bak bu masum bak. Aman boyda tullanır ya.